Məsləhətçilərimiz, hörmətli dinləyicilərimiz, bu günləri sizə Fabrik şirkətinin çox böyük üstünlüklərindən danışmaq istəyirəm ki, bunlardan biri də bu günləri Fabrik şirkətinin aktiv olmayan məsləhətçilərə 9 manat pul mükafatının verilməsidir. Bu, bütün məsləhətçilərə aid deyil, amma bəzi məsləhətçilərə aiddir. Bəs buna biz hardan baxa bilərik? Bunun üçün biz öz şəxsi kabinetimizə daxil olmalıyıq. Şəxsi kabinetə daxil olduqdan sonra orada hesabatlara daxil olmalıyıq. Mənim də öz şəxsi kabinetimə daxil olum. Bir dəqiqə. Amma təkcə bu 9 manatdan fabrik şirkəti kifayətlənməyib. Bundan əvvəl də bir neçə gün qabaq, yəni ikinci həftənin başlanğıcında fabrik şirkəti bəzi məsləhətçilərin hesabına 2 ədəd 15 milli parfüm də hədiyyə olaraq göndərib. Necə deyərlər? Onlar da onun şəxsi kabinetində görsənir. Amma bunlara necə baxmaq lazımdır? Bunu mən sizə göstərmək istəyirəm. Və bunu mən bir neçə, 3 ildir ki, bunları çəkirəm. Yəni ki, bunlar hamısı haqqında məlumat mənim YouTube kanalımda var. YouTube kanalımda budur. Bir deyəkimi göstərim sizə. Yəni, yenə də YouTube kanalımda görsünüz, fabrik bunun mənmək olur. Deməli, öz şəxsi kabinetinizə daxil oldunuz və dərhal hesabatlar bölümünə keçməlisiniz. Bunun üçün siz şəxsi kabinet sözünüzünə basırsınız belə və hesabatlara daxil olursunuz. Hesabatlara daxil olduqdan sonra burada yazılıb informasiya po личной группе. Şəxsi qrup haqqında məlumat. Və 16-cı kataloqun burada aktiv olmayan məsləhətçiləri də seçirik və prosmotrik baxmaq düyməsini basırıq. Səhifə açılır. Səhifə nə qədər çox oldu, o qədər gec açılır, amma balaca səhifə olanda daha tez bu məlumatlara baxmaq olur. Bu hesabatlarda biz həm fabrik şirkətinin aktiv olmayan məsləhətçiləri verdiyi 2 ətir haqqında da məlumatı görəcəyik. Fabrik şirkətində 100 bal sipariş yerləşdirib avroloji tostoranını aksiyasına qoşulan məsləhətçilər haqqında da məlumatı görəcəyik. Və bundan da başqa görsünüz, burada çox məlumatlar var. Daxil olduq bu məlumatlara və belə çəkirik. Görürük, belə daxil olan kimi bunu belə çəkirik. Və burada görəcəyik ki, rəngbərəng abrevaturalar var. Deməli, yaşıl abrevatura kimin hesabında 9 manat pul mükafatı varsa, bu haqda məlumatı verir. Yəni, həmin məsləhətçinin telefon nömrəsi də görsünüz, burada var. O telefon nömrəsinə zəng edib əlaqə saxlayırsınız və ona deyirsiniz ki, Ramilə xanım, sizin hesabınızda 9 manat pul mükafatı var. Gəlin o 9 manatdan istifadə edin. 45 manat sipariş yerləşdirəsiniz. 20% indirimlə həmin məhsulu alıb 38 manat ödəməli olasınız. Amma ki, şirkət sizə 9 manat pul mükafatı verdiyi üçün o 9 manat da çıxacaqsınız oradan, 29 manat cəmi pul ödəyəsiniz. 9 manat da çıxacaqsınız deyəndə ki, onu biz çıxmırıq, onu şirkət özü çıxır avtomatik və siz ona cəmi 29 manat pul ödəyəcəksiniz. 45 manatlıq sifarişə 29 manat pul. Bu sarı xəttlər isə onu göstərir ki, həmin məsləhətçinin hesabında 2 ədəd hədiyə var, 15 milli ətir hədiyəsi. Bu haqda da məlumatı vermək üçün yenə də zəng edirsiniz həmin məsləhətçiyə və deyirsiniz ki, xanım sizin hesabınızda 2 ədəd parfüm hədiyəniz var. 38 manat sipariş yerləşdirirsiniz kataloq qiymətinə. İndiriminiz var 20%. O çıxılacaq avtomatik olaraq və siz 30-31 manat sipariş
şərh pul ödəyəcəksən. Bu qırmızı xətlər isə onu göstərir ki, həmin bu qırmızı abbreviaturaya düşən məsləhətçilər pulisos aksiyasının iştirakçılarıdırlar. Yəni, həmin məsləhətçilər bu kataloqda mütləqdir ki, 100 bal sifarişlərini yerləşdirsinlər. Bunu siz kontrol edirsiniz ki, həmin məsləhətçi yerləşdirib ya yerləşdirmək. Məsəl üçün, görür ki, bu məsləhətçi öz 100 balını sifarişini yerləşdirib və ödüyüb. Bu məsləhətçinin işimiz yoxdur. Amma görürük ki, burada bu məsləhətçi 8 bal sifariş yerləşdirib, həmin məsləhətçilə mütləqdir ki, əlaqə saxlayaq və deyək ki, bəs siz 100 balınızı yerləşdirməlisiniz ki, bu pulisos aksiyasında iştirak edəsiniz. Bu Q hərfləri isə onu göstərir ki, həmin məsləhətçilərin kuponları istifadə olunmuyor. Bu məsləhətçilər haqqında da məlumata giririk. Orada onların telefon nömrəsini götürüb, onlarla əlaqə saxlayırıq. İndi Allah'a şükür ki, təkcə telefon vasitəsilə yox, bütün sosial şəbəkələr vasitəsilə də əlaqə saxlamaq olur. Yəni, qənaət baxımından deyək ki, kontrolunuz getməsin, pulunuz getməsin. Siz WhatsApp zəngindən, Telegram zəngindən istifadə edə bilərsiniz. Hətta adi messengerlərdən də istifadə edə bilərsiniz. Çünki telefonun nömrəsini siz telefonunuza qeyd elədikdə, həmin məsləhətçinin bütün sosial şəbəkələri haqqında məlumat sizdə olmalıdır. Bundan da başqa, görürsünüz, burada yazılıb 200. Bu 210 deməli deyir ki, həmin məsləhətçi 200 bal sifariş yerləşdirsə, bu məsləhətçi pulisos aksiyasında iştirak edə bilər. Görürsünüz, o keçən katalog 200 bal sifariş yerləşdirmədiyi üçün onun abbreviaturası qırmızı deyil. Onun abbreviaturası ağdır. Deməli, 100 bal sifariş, 200 sifariş yerləşdirsə, həmin məsləhətçinin abbreviaturası qırmızı olacaq. Deməli, həmin məsləhətçi pulisos aksiyasına qoşulacaq. Deməli, kataloqumuzun bitməsinə 3 gün qalıb, amma bu 3 gündə bizim işimiz, deyək ki, başımızdan aşır. Çünki bütün məsləhətçilərlə danışmalıyıq, onlara məlumat verməliyik və bu aksiyalar haqqında onları məlumatlandırıb, bu aksiyalardan istifadə etməyə çağırmalıyıq. Amma bu təkcə bununla da bitmir. Çünki elə məsləhətçilər var ki, heç ətri istəmir. Amma deyə bilərik ki, məsələn, bu məsləhətçinin 39 bonusu var. 39 bonusa da məsləhətçi bəzi məhsulları pulsuz götürəcək. Tək bəzi dedikdə çox gözəl məhsullar götürəcək. Çünki indi bonus hədiyələrimiz də çox gözəldir. Yəni, aktivdir bonus hədiyələri də. Ona görə də hamınızı aktiv olmağa səsləyirəm. Yəni, öz qrupunuzla işləməyə, öz strukturunuzla işləməyə səsləyirəm ki, öz strukturunuzla işləyib həm öz ballarınızı düzəldəcəksiniz, həm də məsləhətçilərə xeyir verəcəksiniz. Çünki şirkət biz vermirik o xeyri, şirkət verir. Həm 2 ədəd ətir hədiyə verir, həm 9 manat pul hədiyəsi verir. Kuponlar verir ki, 50% onlardan da istifadə edə bilirsiniz. Deməli, bu sıra isə məsləhətçilərin VIP proqramda neçə kataloq dövrüdür ki, iştirak edirlər, o haqda məlumat görsədir. Yəni, bunlara da siz diqqətli olmalısınız. Yəni, qrup rəhbərlərliyi deyirlər ki, o kataloqda VIP proqramda iştirak edir. Həmin məsləhətçi 100 balını vurub ödəyib mi? Bax, bunu yoxlamaq lazımdır mütləq. Əgər o 100 balını vurub ödəməyibsə, ona məlumat verməlisən ki, ay bacı, ay qardaş, sən 10 kataloqda 100 balını vurursa, sifariş yerləşdirsən, sən VIP-dən düşməmək üçün mütləqdir ki, 100 bal sifariş yerləşdirməlisən. Bu da belə deməli, siz həm 100 baldan 100 bal sifariş yerləşdirənlər pulisos aksiyasının iştirakçılarıdır. Onlara xəbərdarlıq eləməlisiniz, sarı xəttə düşənlərə deməlisiniz ki, gəlsinlər 2 ədəd parfümlərini götürsünlər, həm bonuslarından istifadə eləsinlər. Yaşıl xəttləri deməli ki, gəlin 9 manat pul mükafatından istifadə edin. Onların summalarını sizə 5 dəqiqə baxdır, məlumat verdim. Amma elə məsləhətçilər var ki, həmin məsləhətçilərdə həm 2 ədəd ətir hədiyəsi düşüb, həm 9 manat pul hədiyəsi düşüb. Bu haqda da məlumat vermək lazımdır ki, həmin məsləhətçilər gəlsinlər,
Həm ətirlərindən istifadə eləsinlər. Görürsünüz, burada bu məsləhətçinin həm ətri var, həm də 9 manat pulu var. Bunların hamısından istifadə eləsinlər. Yəni, şirkət dayanmadan öz aksiyalarını artırır, öz rekrutinq aksiyalarının sayını artırır, keyfiyyətini artırır. Ona görə də sizin hamınızı fabrik şirkətinə dəvət edirəm. Əgər kimsə fabrik şirkətində deyilsə, mütləqdir ki, fabrik şirkətinə tezliklə qeydiyyata düşsün. Bu gözəl aksiyalarımızdan istifadə eləsin. Uğurlar hamınıza.